peki. Bizim gözəl Əhməd kəndi, vilayət qaqamızın kəndi. Vilayət, Firdosiyə zəng elədim, açdım sənə, bir göstərim kəndinizi. Firdosi xəttəydi, özü də açmadı. Qəsdən açmadı ki, kəndinizi görsün, sadə etsin. Özü qəsdən açmadı. Bax, kəndinizdir, bilmirəm. Evlər hamısı dağılıbdır. Əlbət, buranın da yolları da bura hər adam gələ bilməz də, yəni. Hər adam gəlməz bura. Yolları çox pis, alkalsiyə basıb. Çıxdım düz Qaraqaya kimi getdim, oradan ənə gedənmədim. Deyə, bax, buralarına çıxdım. Düz Qaraqaya getdim. Düzən, ölsün piçənəyə, ot piçənək yer var ora. Burada kəndinizdir, bax, kəndiniz, bax, bu vəziyyətlərdir, yuxarıdan çəkmişəm. Aşağı çəkən, klubu da çək. Ora... Ora nədə əvvəl var idi, yox idi, bilmirəm. Yekə binadır. Erməniyyət işi var. Amma bir dənə orada, bir dənə salamat ev var. Kırşası görüşür. Bax, oda bax, bir dənə salamat ev odur, görüşən. Ondan başqa salamat ev görmürəm. At çox qəbul olur, axşamda qaranlar tutur. Qaranlar tutur, yox, kəndini sən kəsə biləndə ölüyor, ona görə. Yetər qardaş, Əhmədli qardaşlara salamlar.